Salam dəyərli izləyicilərim, sizi Həzəsolda salamlayıram. Bugün sizə Həzəsolda metrosunun üstündə, metroya çox yaxın, 13 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşən evimizlə tanış edəcəyəm. Əzizlərim, görürsünüz maşallah, burada şəhərin mənzərəsi nə gözəl görsənir. Burada uşaqlar oynamaq üçün meydança. Dəniz laf yaxınlığımızda görürsünüz. Yaxın indi binanın içində çəkəcəm. Şəhərin burdan çox gözəl mənzərəsi. Görsənələ əzizlərim. İndi buyurun gedən evimizdə sizi tanış edeyim. Buyurun əzizlərim, sizi evimizdə tanış edeyim. Əzizlərim, bu evimizin giriş hissəsidir. Bura qonaq otağımızdır. Qonaq otağımızdan eyvana çıxış var. Balkona. Bura bizim mətbəximiz. Əzizlərim, sanuzellə ədəb yolu ayrı-ayrıqdadır. Bura ailə yataq otağı. Əzizlərim, görürsünüz, burada nə gözəl şəhərimizin mənzərəsi var. Bu da dəniz. Əzizlərim, evimiz 140 kvadrat metrdir. Sənəti qubçadır. Qiyməti 247 min manatdır. Üzülürsən, 237 min manatdır. Yəni, özü birinci 247-dir. Biz razılaşdırdıq ki, bir də ucuz ver. Qoy alsınlar. Çox gözəl evdə əzlərin polu parket. Yəni, təmiri də çox gözəl təmirlidir. Hər kim alsa, Allah xeyrini versin.